Amerika Birleşmiş Ştatları Azərbaycanın çoxilli dostu kimi hər zaman regionda sülhün bərqərar olması, iqtisadi və nəqliyyat əlaqələrinin qurulması prosesində iştirak etməyə hazırdır. Birleşmiş Ştatların Azərbaycandakı səfiri Earl Litzenberger belə deyib, qeyd edib ki, ölkəsi Azərbaycanın və Ermənistanın regional sabitlik, sülh və firavanlıq naminə sülh sazişinin əldə edilməsi istiqamətində səylərini qətiyyətlə dəstəkləyir. Birleşmiş Ştatların Azərbaycanda demokratiyanın möhkəmləndirilməsi və iqtisadiyyatın şaxiləndirilməsinə yardım etmək öhdəliyinə sadiq olduğunu deyən səfir bildirib ki, ölkəsi və Azərbaycan Avropanın enerji təhlükəsizliyini təşviq etmək, iki tərəfli ticarət və investisiyaları genişləndirmək, terrorizm və transmilli təhdidlərlə mübarizə aparmaq üçün birgə çalışır. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində aparılan bərpa işlərindən danışan səfir bu işdə daha çox Amerika Birləşmiş Ştatları şirkətinin iştirak etməsini arzuladığını bildirib. Azad edilmiş ərazilərin minalardan təmizlənməsi və bərpası keçmiş qaçqınları öz doğma yurdlarına qaytarılması baxımından çox vacibdir. Və Amerika Birləşmiş Ştatları bu prosesi dəstəkləyir. Amerika şirkətləri artıq azad edilmiş ərazilərdə energetika, minaların təmizlənməsi kimi sahələrdə işləyir. Amma onların sayının artması yaxşı olardı. ABŞ Azərbaycanla Ermənistan arasında sülhün qurulmasına sadiqdir. ABŞ Ermənistanla Azərbaycan arasında istənilən münaqişə məsələsini həll etməyə çalışacaq. Amerika Birləşmiş Ştatları tərəflər arasında danışıqlar prosesinin qurulmasına xidmət edəcək. Avropa İttifaqı da bu məsələyə öz dəstəyini bildirib və ABŞ bu addımı alqışlayır.